Aziz izleyicilerimiz, bugün daha uğurlu bir neticemizi sizinle paylaşacağız. Reşit bize yüksek miyopiya ile müracaat etmişti. Tarafımızda Excimer lazer ameliyatı icra ettikten sonra hal-hazırda görmesi 100%'in üzerindedir. Özü sizinle təəssüratlarını paylaşacak. Salam aziz izleyiciler, ben göz zayıflığından əziyyət çəkirdim. Hatta 10 ilə yaxın bir müddətdə bu göz zayıflığından əziyyət çəkmişəm. Gülşən doktorun yanına gələndə əməliyyatdan çəkinirdim, əməliyyat olmaqdan qorxurdum. Lakin əməliyyat prosesində gördüm ki, yəni heç bir ağrı olmadan, heç bir ağrı acı olmadan əməliyyat bitdi, yəni başa çatdı. Və əməliyyatdan bir gün sonra 100%-dən daha artıq görməklə nəticələndi əməliyyat. Gülşən doktora da buradan öz təşəkkürlərimi bildirirəm. Sağ olsun və hər kəsə də Gülşən doktoru tövsiyə edirəm.